Sən qüdrətin aşıb coşan vaxtında mələklərin gülüşündən yarandın. Sehir dilli bir fırçanın əli ilə ahuların duruşundan yarandın. Ay işığı, gözəlliyin, qızlığın, çiçəklərin öpüşündən yarandın. Sərinlətdin baxışınla könlümü, buludların uçuşundan yarandın. Qaranlıqda boğularkən ümidim, dan ulduzu yürüşündən yarandın. Masəvadan uçmuş birer kölgənin, dan yeri ilə görüşündən yarandın. Gözəllik üçün təbiyyətlə qüdrətin yavaşça bir soğuşundan yarandın. Qələməldə ilhamını dinlərkən sən qəlbimin vuruşundan yarandın. Sən qəlbimin vuruşundan yarandın.